Ah, getdik. Bax bir dəfə bacaracaq. Deyən, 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 maska, maska, maska. Bax, bax bayaqçı tema eyni şeyləri edəcək indi. Burası asan deyəsən, çətin bir şey yoxdur. Bax lift indi yuxarıdadır, düzdür? Biz ora getməməli, liftə getməməliyik. Biz birinci yuxarıdan şey toku çıxartmalıyıq. Deyən gözlə, buraxın mənə oyunu biləcəm. Oyunu eləyəcəm uşaqlar. Eyni şeylər eləyəcəm indi. Eyni şeylər eləyəcəm. Baxın, bunu bura tutmalıyıq. Bunu açmalıyıq. Aha. Yox, bu ya yox, bunu bu tərəfə. Ay sova belə elə. Bu belə. Buna gəl. Bunu üstünə bas. Bunu da aç. So. So. Bu açılsın. Bir dəqiqə, bir dəqiqə. Oyunu mən buraxın. Oyunu mən buraxın. Bax oldu. Oldu? Hə, indi oldu, indi oldu. İndi oldu, indi oldu. Deyən görüm. Bunu çevir. Hoppala. Yavaş-yavaş. 1 2 3 yaş 4. Tamam. Şüşənin birincisi buradaydı. Bu mən necə itələyim axı? Burada itələmə düyməsi yoxdur. Bu itələmə deyil. Bu bir dəqiqə. Mən bura çıxıb əgər buradan belə dartsam bu yerə düşər acaba? Bu yerə düşmür də, problem odur. Bu yerə düşmür. Buna mən özümə salım gəlir bunu. Belə şey olmamalıdır axı. Oyunda belə şey olmamalıdır axı. Bax, yaxşı yenə özümlə aparacağım. Domba alışırdım buradan. Aha! Babası oldu bir dəfə! Aa, bir dəfə oldu deysən. Bu dəfə oldu deysən. Deyən görüm. Bunu gətir. Bunu yuxarı çıxartmalıyıq böyük ihtimal. Mənim uşaqlar çıxartma taktikamı gördünüzdə necə çıxartdım. Əslin liftdən çıxartmalıyıq deysən. Oyun bunu düşünməyib. Göz uşaqlar, mən məntiqim ayrı işləyir də. Mən məntiqim ayrı işləyir. Mənlə dirəşməyin. Hop! Hop! Deyən görüm, bunu oradan ver mənə. Lan. Abi, gücümüz çatmır. Oh, gücümüz çatmır. Gücümüz çatmır. Baba. Lan. Deyən, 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 deyən. Hop. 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 Bax, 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 gördün? Deyən görüm, indi gözü gözə. Bunu tutduq, gətirdik. Hop, bala bıraxdıq. Lan, niyə qırılmadı? Niyə qırılmadı? Yaxşı, aparaq lifti uşaqlar onda, aparaq liftə. Aparaq lifti uşaqlar, başqa çarəmiz yoxdur. Gözə, buradan tut. Buradan tut. Bunu bağla. Deyən, nə oldu? Biz yuxarıdakı dəmir açmışıq uşaqlar. Pay içinə zibi. Tü. Açmamışıq. Gəl onu da açaq bunu. Deyən görüm. Gəl lan getdik. Sabiti oxuya bilmirəm. Ay İsa hələ də öyrənmədin də. Kompüterlə baxıram çata. 9000-ci dəfə deyirəm ki baxa bilmirəm sabitlərə. Bir dənə gözümün keçidə bura. Bunu qoyaq belə. Yəni belə. Deyəm, deyəm, eləyəcəm. Eləyəcəm. Qaqamızı eləyəcəm uşaqlar. Qaqamızı eləyəcəm. Deyən görüm. Aa, bunu götürmək yaddan çıxdı. Aha, gəlir özü. Hoppala. Qəşəy. Qəşəy özü gələcək, özü gələcək, özü gələcək. Sənə telefon alacağım. Telefon zərtqası az idi, onu attım zərtqaya. Deyən görüm. Bax uşaqlar, baba. Lan olmur, olmur. Bizim hücumu aşağı salmaqdan. Bu niyə qırılmır ey? Bayaq ki böyüdü, indi bu qırılmır. Aa, asansörün başını bıraxın, deyən bunu elə həll eləyəcəm. Deyəm, qoy gəlsin biraz. Hop bala. Bax, asansöre heç ehtiyac yoxdur, ümumiyyətlə. Buna, gəldi. Lan, gəl də, gəl, gəl. Əmən, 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 əmən. Aha, bax, bunu açaq birinci, bu lazım olacaq bizə. Bax, indi bunu ataq asansöre, düzdür. Onun üstünə at. Nəyə üstünə atıq? Tullan! Lan tullan! Abi bak itələmək olmur. Mən günahım nədir? Bunu qaldıraq yuxarı. Qalxmır. Bunu it... Getdi! Aman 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 aman! Hayır. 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 Diyan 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 diyan. Bağdım ay. Bağ olsun, meç olsun, deyən görüm, mən nə danışıram, deyən görüm, bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Mənə... Mənə...
Abi gelmir. Gelmir, özüm ölüm gelmir. Abi elim ilişir orada ya, barmağım belə qaldı orada. Deyin gözlə gözlə, bir dənə deyəcəm uşaqlar. Lift atmaq olmurdu, el çekin də mən nədə. Mən qaqayı niyə qulaq asıram, bir dənə gözlə. Qaqa onsuz mən dünəndə alladım, deyin görüm. Deyin görüm, mən bir dənə gel eləyəcəm. Gel görüm bura. Gözlə gözlə gözlə. Getdiq! Shit! Diyan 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 uşaqlar, diyan diyan diyan. Hop! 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 Ay, ay sən. Oh! Bak tapdım! Bak tapdım! Lan tez elə də götür. Nə qəşən bug idi, gördünüz uşaqlar, bak bir də eləməyəcəm. Həqiqə olar bəlkə. Deneyəcəm, deneyəcəm. Oldu həqiqdən də. Gözü uşaqlar, bugları tapan oğlan, amma hələ ki oyunu uduzan oğlan, deyən görüm. Gəl belə. Gəl! Yox, niyə dal-dala verir bu axı? Aha! Uyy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 
özüm ölüm. Bezdim ey dayımın çıxardıb salmağdan aşağı. Eh. Deyəm uşaq elədim, elədim, elədim axı özüm ölüm. Tü. Deyəm bunu keç bura. Ey yan olmadı. Hə, iki dənəsini keçmək lazımdır. Deyəm görüm, o birisinə baxaq. Uşaqlar indi mını salmalıyıq da düzdür. Mən belə mını salmalıyıq. Ba ding. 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 Yox, bağ eləyəcəm, bağ eləyəcəm. Ay Allah deyən görüm göz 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 uşaqlar. Bıraxın mənə, bıraxın mənə. O bağ eləyəcəm uşaqlar. Mən öz bildiyim yollarla keçmək istəyirəm. Gözlə bu belə. Bu belə. Bu belə. Deyən görüm bunu keçir. Oo! Qapanı. Ayda. Bunu xoda salmaq lazımdır uşaqlar. Bunu xoda salmaq lazımdır. Bayaqla düz gəlmişdi onsuz da. Ya. Deyən gözlə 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 gözlə. Bu 2. Deyən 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 deyən. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Mən bildim nə edəcəm. Mən bildim nə edəcəm. Bayaqla düz eləmiş uşaqlar. Palit eləmiyim prosta. Bax bu belə, bu belə. Baxın uşaqlar. Mən bilirəm nə etmək lazımdır. Həqiqətən bilirəm. İndi inanmırsınızsa mənə baxın indi. Bax. Baba. Baba. Gördünüz? Deyən görünməy. So. Bir dəqiqə. Liftdən necə çıxacağıq? Aa, biz birinci liftdən çıxmalıyıq. Ondan sonra şey eləmək lazımdır. Deyən bu belə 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 belə. Aman aman. Ay. Bir dəqiqə. Bunu açsaq nə olacaq indi? Özüm ölüm olur. Özüm ölüm olur. Getdi. Bu nə idi ola? Qabağımda beton çıxdı. Deyən görüm. Baba baba baba. Deyən. Sağ ol. Gördünüz uşaqlar. Oyunu. Oy. Baxın indi uşaqlarına baxın. Gör nəyincə qaqanız baxın. Bunu buradan tuturub açırıq. Buradan bunu tuturuq. Bıraxdıq. Bunu tutduq. Baba! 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 Mama deyəcək evlə ateşbaşanlıq eləyir Mahir burada. Let's go! Nə oluyor oğlum? Bu nə dola burada? Axır keçsiyə özümün işgəncə verdiyə də burada özümüzə. Bura girə bildik, yox girə bilmirik. Aferin! İnşallah biz bunu bildikdə... Bura nə gəlmiş? Hə, burada yol var. Deyəm, bura necə dırmaşmaq lazımdır? Böyük ihtimal buradan. Uydu uşaqlar, quruz mahnısı qoyublar. Əsl mənliyi, gəldim, gəldim. Oy zibil, burada qorxulu bir şey çıxmasın qabağıma, dəli olaram özüm önüm. İşıq, bu nədir? Çölcədir? Lahara gəldik biz. Abi, çox qaranlıqdır bura. Bismillah, bismillah, bismillah. Aha! Ay, tıx, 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 tıx! Gən, görmürəm, yolu görmürəm. Uşaqlar, özüm ölümü deyirəm, yolu görmürəm, haradır. Belə gəlmişdim mən, aha. Burada necə gələk? Bak, yuxarıda dırmaşmalıyıq. Yox, yuxarıda yol yoxdur. Ateş at, ay, sağ ol, ey! Gözü, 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 gözü. Aa, yerdə yeri var, o, sağ ol, o, kim dedi ateş at? Sağ ol, öpürəm, bir dənə sən. Gözlə. Deyən görün, burada heç nə yoxdur, yox. Aç qapını, aç qapını, aç, aç. Aleyküm salam, yeni gələnlər, xoş gəlmiş uşaqlar. Sağ ol, Ron, uyuda, deyir ki, qaç burdan, zor qaçaram mən. Mən esporcuyam, deyən görün. Bunu ver. Bunu ver, ala. Lan, niyə tutamıram, hə? Deyən görün. Bax, əlimdə güllə var. Bismillah. Oha. Öldüm lan! Qorxdum, ey!
Sen çok sağ ol. Ay, elim ayağım əsdi, bu nedir? Abi ne oldu, ekrana qaraldı, qaraldı belə. Öldürdü məni, hə? Yox, find the flower, gülü tap. Gülü axtar deyib, uşaqlar, gülü axtar deyib, tap deyib. Bura sənin için geri dönüş yer deyil. Bir deyik uşaqlar, mən paltarımı çıxartmaq istedim, tərlədim. Hora getirdiler bizi, deyən görüm uşaqlar, buradan izlə. Hüseyin, çox sağ, Hüseyin. Deyən görüm uşaq, paltarımı çıxardıram. Oha, testereye gəldi biz istəmədən. Bu izi bil. Hordayım mən, oha. Yuxu görürük. Ayda bu nədir, bu kırmızı şey nədir? Ay, übüs. Aa, bala, sen kimsən? Oha, bunlar kimdir qatçılar eləyirlər? Şola bak, sağa bak. Kətnəpdi o. Özüm önüm kətnəp var qabamda. Qabamda ki kətnəpdi. Gördüm, gördüm, kətnəpi gördüm. Sən bilirsən deyir, burada buranı hatırlayırsan deyir. Daha əvvəl. Mən buraya gəlmişəm deyirsən, bilmirəm, yadma. Hə, burası şeydir də, arxamıza şey düşməmişdi, müəllim, oradır. Nə deyirsən, son zamanda ki buranı bitirdiyi hatırlayırsan deyir. Lan buranı biləm, buranı biləm. Şeydir, burada da ki, balada çıxılı oyuncaqla gəldi, onu tapanca vırırdıq. Bir deyik uşaqlar, mən bu oyunun işığını artırırım, qaranlıq deyilsin görsənmir. Bir deyik ha, grafik, grafikdən iyiydi, yox, displaydan ne olmalıdır. Qamma, qammanı fulləmişik bizi, daha bundan artıq nə full neydi ay. Nələrin gəlsi olduğunu deyə bilirsən, doğrusu olduğunu. İnşallah buradan promo kədnəb çıxıb qışqırmaz üstümüzə. Abi yuxuda yan, babat gibi. Ah, Poppy! Bax, baxmayın, baxmayın, bu nədir? Baxmama demə. Əl çək məndən də. Abi qışqıracaq bu deyəsən. Amma baxmaq istəmirəm buna. Heç eləmir, hə tamam. Oha, oradayım mən. Aslan abi. Kömək eləyin. Mən o bir sadana kimi qışqıram. Bu nədir, ona zəy vurulur. Abi, yuxarıda nəsə var. Yuxarıda nəsə var. Bu nədir? Hörümçək. Nə oldu? Allah komputer getdi. Hüseyin çoxsa Hüseyin deyirlər görə. Aa, harada qalmışıq sonra. Lan zəng gəldi deyən görüm. Yenə qız zəng edir. Oldu idi. Nə idi adı? Lan pis pis. De ki mənə yerimi tərk elə. Oy zibil. Bu pişiyin səsi belə olduğunu heç fikirləşməzdim. Burada deyir ki, sənin yerin deyil, burası sənin məkanın deyil, buranı tərk elə deyir. Zor tərk eləyərəm buranı. Buna bak, baqa var, görürsünüz. Baqdır, nədir, bəlkə oyun belə olmalıdır, bilmirəm. Bir dəqiqə, biz bura gəlməmişik, dəqiq. Deyin görüm. Uşaq, biz düz eləyirik də, inşallah. Vallahi getirik belə belə. Deyin görüm, bunu da açaq. Lan, bura tanış gəlir. Oyun belədir, hə, oyun belə olmalıdır, tamam. Deyin görək, görək nə var başqa. Aa, bura gəlmiş ya, abi 100% xatırlayıram. Bura milyardlı milyard xatırlayıram. Gəlmiş ya, bura, abi bura min... Lan, bura gəlmiş ya da. Ay, zibil. Maskam! Maskam anı. Maskam yoxdu. Maskam yoxdu, maskamı alıb əlimdən. Onda buradan belə uzanaq, tutaq buradan. Maskamı götürüb mənim. Lan, neyə deyib biz? Abi biz neyin edin? Daha da səhv elədi. Açıq idi olsa qapı. Bura girməliyik. Altın vırmaram. Maskamı alıb kətnəb. Ay zibi. Alar maskamı aldı da özdə. Getdi belə. Lan! Abi! Bir düz elədi. Nəsə düz eləyəni oxşamadım. Şu an düz eləyənə oxşamadım mən nəsə. Mən
nəsə düz eləmədim. Deyən gör. Deyən gör, bunu açaq. Oha, bura bağlıdır. Uşaqlar, biz düz eləmədik, hə? Düz deyil axı bəncə, buradan heç nə yoxdur. Burada yol yoxdur. Arada oyun akıcı olur, arada kasır. Bu oyunun teması nədir, elə bilmirəm də. Bura açılmır, hə? Yox, açılmır. Bak, buralarda nəsə olmalıdır. Kesin. Yo, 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 uşaqlar, biz səhv elədik. Təş gəldin deyirsən, məncə də ye. Səhv gəldik. Aaa, yol var. Yol var imiş, uşaqlar, deyən görüm. Nobody believes you. In never, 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 again. Deyən görüm. Aha. Abi, bura tanış gəlmir. Amma, bəxşi elləri 100% keçmişdi də. Yox, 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 yox. Nə? Bura haradır? Abi, bura haradır? Diyan, diyan, səhv gəldi, səhv gəldi. Biz necə oynayadıq eyni yerləri? İnşallah buradan save olunmaz. İnşallah buradan save olunmaz. Abi, oyunda ne belə bir şey olsun ki, mən nə bilim? Yol göstərdi, mən getdim də. Düz getmişdim, məncə yox, düz getməmişdim. Oo. İnşallah oradan verməz oyunu. Özüm ölüm, üzülərəm də, həqiqətən də. Başdan başladın. Yox da. Deyək, harada qalmışıqsa oradan. Super. Gör nə deyəcək, mən yaxşı oxuyamadım İbranı. Deyək ki, mən evimi tərk edirik, hə. Hə, sən üçün gələcəm, hə, deyirəm də. Mən sən üçün gələcəm, deyir. Evimi tərk elə. Yəni, buramı tərk elə, deyir. Yer rədd ola, buranı tərk eləyən adam deyiləm mən. Dirəşəcək, axıra kimi. Auye, getdi. Deyəm, burada nəsə var, biz bura baxmadıq heç. Ay, nə? Nobody believes you. Hara getdi bu enerjiyə nə? Aaa, bura gəlməliydi onda, düzdür. Bura gəlməliydi, yoxsa yenə səhv getdik. Mən biləm, belə olmalıdı. Bug oldu, abi, aləm deydi bir-birinə. Bura harada, abicim? Lan, evdən çıxmadıq. Hə, bu dəfə düz oldu, bu dəfə düz oldu. Ya, abi, oyunu o tərəfə də qoyublar, mən nə bilim. Açıda da, görüm kim zəng eləyir. Nəsə, səhv gedir. Ofisi... 100% eləməli reach-i deyir. Bir dəqiqə, bura gəlməliydi, hə? Reason access. Bir dəqiqə, burada deyir 100% eləməli nəyəsə. Açar vermirsən, deyir, açar... Açara aid bir şey demədi mənə. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. 100% eləmək lazımdır. Toku qoşmalısan. Aaa! Həmin o evin tokunu, düzdür. Biz hansı evdən gəldik? Biz buradan çıxmışdıq. Adamdan çıxdı özüm ölmək. Haradan gəlmişdik biz? Yox, abi, bura deyildi, bura deyildi. Həmin o evin tokunu qoşmalıyıq. Yox, biz haradan gəldik uşaqlar. Bir dəqiqə, adamdan çıxdı özüm ölüm. Buraydı deysən, bank idi, axırınca bank idi, bank idi. Bank. Deyən, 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 deyən. Bura olmalıdır. Ay, o, bura bağlıdır axı. Deyil axı, uşaqlar, biz bankı girməmişdik axırınca fə. Sol tərəfindən götür. Deyən, görüm. Sol tərəfində nəsə var? Mən görmürəm. Bura bank deyil deysən. Bəlkə sağ deysən, yox, sağda deyil. Deyən görüm, işıq yanan yer, bir dəqiqə. Bak, işıq burada yanır. Aaa, sağ ol. Budur, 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 tapdım. Getdi, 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 mən dartıb saxmalıyıq şeyə. O, bayaq ki yerə. Bak, bura düşməliyik. Buradan gətirməliyik bu şunuru. Bak, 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 bura. Aaa, getmə, getmə. Aaa, deyən görüm. Hə, qaldı 3 dənə. Qaldı 3 dənə uşaqlar, o izi bilməz nəsə, zəng eləcək indi. Deyə, açar da verdi uşaqlar, nəyin açarını verdi? Lən, baxaq. Çevir. Lan. Sky Dome Key. Sky Dome'un keyini verdi bu dəfə. Qoy bir dənə çıxalı, baxaq, görmü Sky Dome haradır. Sky Dome. Sky Dome. Sky Dome uşaqlar, Sky Dome'a getməliyik indi. Sky Dome da böyük ihtimal işıq yanan yer olmalıdır. Liftə get. Nə lift? Oh, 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 oh. Deyən görüm lift. Lift şeydir də, gəldiyim yol olmalı da. Necə gəlmişdim ən başda bura. Ora. Deyə buradan, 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 buradan. Gecikdim. Heç olmaz, zana sağ olsun. Otur izlə. Let's go, aradan qalmışdıqsa. Bura, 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 bura. Lift yoxdur axı.
Lift yoktu. Nobody believes you. Bir de gel lift, lift. Burada değil lift, burada değil. Papa'nın lifti vardı ya, da yukarı çıkırdı. Bir de gel Papa'nın lifti yukarı. Aa! He bura bura. Buraydı. Yadımdan çıkıp uşaqlar bilmirəm yadımdan çıxıb. Vay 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 vay. Buydu. Bura deyil. Üzümə bağlandı. İç yaxşı da içəyə girmədi. Mən qalmışdım orada bu dəqiqə. Mən gəldim. Xoş gəldin. Deyən görüm liftə get. Ora yox. Ya lifti bilmirəm lifti nə deyirsiz. O şey var idi. Roz vuran bir dənə şey var idi. Adam o yadımdan çıxıb uşaqlar. Oyun çox qarışıqdı. Həqiqətən. Yəni inansız çox qarışıq oyundu. Adam oynadığınızda daydı beynini itirir. Baba baba burada olmalıdır burada. Burada. Burada da 100% eminim buralarda olmalıdır. Lan yukarıda değil. Ya buralarda olmalı değil uşaqlar. Hə deyirlər kətnər 3'ün devamı divarı aç. Aa bura açılırdı. Deyən görüm divarı aç. Lan açılmır axı. Divar. Bro. Aa bunu keçməli aşağı. Ya abi. Bax belə iş eləmə hardan bilim. Bax bu oyun mənə desin de çomasa. Ay qaqaş. Get şunuru götür sox bura. Mən hardan bilim bunu gətirib soxmaq lazım təzədən yerinə. İyi gedək gedək. Ala qaranlıqdır bura səhv girdi deyən görüm. Belə getməliyik belə getməliyik. Məntiq lazım dəxlisizdir. Ramin mən sənə söz deyirəm dəxlisizdir. Sən bu oyunu oyna. Yani tək heç şey baxmadan bu oyunu bitirirsən halaltda yani həqiqətən. Ya məntiqi olan mənim məntiqim həqiqətən də yaxşıdır. Qusumla nə oldu oğlum? Bu nədir? Oha yenə yekə şey verdi mənə. Yenə yekə qutu verdi. Buna soxmalıyam yaxşı. Ay oxumadım atdığı özüm ölüm. Allah şunu işdirdi mənə deyən görüm. Bunu da böyük ehtimal bayaq çərə getmək lazımdır. Bir dəqiqə oxuyamadım. Oxuyamadım bir dəqiqə. Bayaq qapı bağlanan yerə get. Bildim aradı. Deyən onu bilirəm. Deyən bura deyil. Bura. Bildim. Bax bura olmalıdır da. Lan bu stolları aşırdıblar burada. Adam rahat keçə bilmir. Bağlı. Bəlkə açdıq. Keçirəm bura. İnşallah özümüzə bağlanmaz çünki qalacağıq burada. Deyən görüm. Kətnap gələcək. Kətnap qələt edir. La əlimizdə yəqin itməzdə bu. Əlimizlə apardıq. Yox olmaz böyük ehtimal. Kətnap burdadır. Ay zibil info verməyin. Deyən görüm mən kətnapdan qorxan oğlan deyiləm. Deyən görüm. Kətnap çıx görüm. Qorxmuram səndən. Bildim məmun bura keçmək lazımdır. Özüm ölüm yadıma düşdüm. Ay da bun. Shit. Shit. Bu nədir? Bu nədir? Oy zibil maska yoxdur, maska yoxdur. Altın vurduk. Sağ olun özünüzə. Abi mən niyə edəcəm bunu? Köməyin! Kətnap nə olar eləmə, başa dönərəm sənin. Abi öldük. Kətnap nə olar? Ya abi nə etməliydim ki? Liftə qaç. Ay liftə nəm deyiləm mən. Sabir orada ola birdən. Diyan. Inversions key. Gəvərə. Aa biz bateriyanı qoşub qaçmalıyıq ha? Vaq Heç olmaz inşallah. Bu dəfəki liftə saymırıq. Yaxşı. Bu dəfəki heç olmaz. Bugün məcbur qaçmalıyıq. Deyən görüm mən buraxın oyunu. Yaxşı. Toku taxmamış qaçma baş üstə. Gözlə. Ayda gör hardan verdiyi mənəyi. Uşaqlar, birinci lifti kəşf eləyə, liftin harda olduğunu öyrənə, ondan sonra qaça bilərik. Biz belə əli boş qaça bilmərik ora. Çünki yerini bilmirəm liftin. Yenə qalacağıq, yenə öləcəyik, buradan başlayacağıq. Qoy ən yaxşısı bir dən gedim bu təzədən enerjini götürüm. Bax bir dəqiqə oyunu mən buraxın. Bu mənə ver. Deyən görüm. Bax indi bax elə. Materə qaç liftə. Uşaqlar. Bu dəfə liftin palojnası yoxdur. Baxın indi deyən görüm. Sonra demin ki, my liftə mindi. Yox, uşaqlar. Üzü məcburuq. Oyun deyir ki, liftə min. Mənim şansım yoxdur uşaqlar. Başqa şansım yoxdur da. Baxın uşaqlar, lifti mən göstərim bir dənə. Lift hardadır? My qolunun rəngi niyə dəyişdi? Qolunun rəngi mən özüm dəyişə bilmirəm də. Mən kömək edəndə bunu soruşursa, yəni həqiqətən yəni oyundan bir xəbərdir. Deyin görüm. Bax uşaqlar, baba hara qaçmalıyıq? Lift hansı tərəfdədir? O mən deyim. Baba, bura girməmişdən bir dənə yazaq. Yazım uşaqlar.
Bak solda. Aa buradı. Aa diyan diyan diyan. Biz inşallah eləyərik. Ya Allah bir dəfə elədik, bir dəfə elədik. Kəlləb qorxmuram səndən. Çıx görüm. Ay Allah! Gəlir, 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 gəlir. Nə edəcəm? Nə edəcəm? Nə edəcəm? Ut! Uyda bu nədir la? Oy Allah, bura çıxırmış. Nə edəcəm? Cındır, əyil, əyil. O bir skelet deyə quru qabıqdır bu. Mən nə edəcəm? Gözü görməyim, mən birinci sahabirdən qorxmalıyam bu liftdə. Deyən görüm. Yoxdur, heç kim yoxdur, şal təkəm liftdə. Deyən görüm. Uy zibil. Buna so tez davran. So, maliyyə refleksləri üzə çıxacaq indi. Maliyyə 15 ildir gizlətdiyi refleksini üzə çıxardacaq. Deyən görüm. Qaçdıq. Tüpür, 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 tüpür. Tüpür, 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 tüpür. Deyən, deyən, mı ver. Ket, mı ver. Ket. Sonra, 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 mı ver. O izi birinin döldüğünü yandırmalıyıq. Yandır. Aha, burada ne var? Deyən, göz, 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 göz. Ay, zibil, mən bunu necə eləyəcəm? Bildim, bildim, bildim. Deyən, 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 mən bıraq, mən bıraq. Allah yan! İşıq saldım özümə, heç olmaz. Bir dəqiqə. Lan, oyunum kastı. Lan, crash yedim, crash yedim. Musas, evrasyonlar, iştirmatı soturuz. Süüüü! Uşaqlar, crash yedim, özüm ölmək günahım yoxdur. Dondu oyun, biləm, uşaqlar, crash yedim. Crash yedim. Uncharted. Allah, yenə Uncharted deyirəm, deyən görüm. Beynim yandı, özüm ölüm, beynim yandı uşaqlar. Diyan, diyan, diyan uşaqlar, diyan, oyun crash yedi, heç olmaz, heç olmaz. Davam, harada qalmışdıq, oradan davam, sıxıntı yox. Yes. Oyun şok oldu, deyəcəyim, malin refleksinə mən diyanam, mə deyim. Gək, uduzaq, şeylə, atım oyundan. Deyən görüm. Deməli, bunu keçirtməli idi birinci, ala, çıxartma. Bunu götür, bunu bura keçirt. Bunu götür, bura keçirt. İndi uşaqlar, baxın indi. Bunu tullanaq belə. Yox, bu belə deyildi, bu necə idi? Bunu götür. Haran açdıq? Haran açdıq? Aha, işlədi. İşlədi. Deyir ki, biri lazımdır. Gəl, bunu ver. Bunu tullana keçirdi. Aferin mənə. Ay da, eləm onu. Uşaqlar. Altın vırdıq deyilsən, düzdür. Buradadır. Ya, uduzluq ebranı. Diyan, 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 nəsə eləməliyik, nəsə... Uy, zibi buradadır. Əllə yuxarı tutmuş aşağı. Abi, bu fınlamır axı. Hər yerdə deyil bundan. Uşaqlar, nə edəcəm, bir dənə deyin də mənə. Vur gedəcəklər, doğrudan. Dübən, lay, lay. Getmir axı. Allah, ver bunu görüm. Uy, zibil. Neyinir bu? Öldük deysən. Ay Allah! Neyinə məliyəm? Neyinə məliyəm ki? Əli vur qat, keç o biri tərəfə. Diyan görüm, diyan görüm, diyan görüm, diyan görüm. Biz nəsə səhv elədik. Tüstü verməlisən. Aaa, o da var, yedir oradan. Bir dəqiqə, biz... Təzdən edirik eyni şeyləri. Diyan, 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 diyan. Mı ver, mı ver. Mı ver. Ay Allah. Əh, bu belə. Bak, bu neyi açdı ki? Bu neyi açdı? Tüstünü açdı. Yaxşı, bəs bunun tüstü sağdan açılır. Bunun tüstü sağdan açılır, uşaqlar. Sol tərəfdəki qapını seç, aç. Aaa, gördüm, gördüm. Deyən, indi bunu qoşmalı. Aba, bu buranın tüstüsüdür. Bismillah, qorxdu mu? Bu buranın tüstüsüdür, tamam. Buranın tüstüsü anı. Buranın tüstüsü bilinmir. Buranın tüstüsü anı. Lan, bağlanma da açıq qal.
Bunu ver. Bu ne büyük ihtimal? Bura soxmağa qorxuram özüm ölüm. Bura soxsa nə olar? Hə, buranın tüstüsü budur. Bir tüstü qoşmalıydıq deyəsən qapıya ki, heç kim gəlməsin. Buranın tüstüsü nə idi? Buranın tüstüsü yadımdan çıxdı. Hə, şey, bildim. Bu. Buranın tüstüsü budur uşaqlar. Buranın tüstüsü budur. Bax, buranın tüstüsü budur. Yox. Lan buranın tüstüsü bu deyilmiş ki. Bir dəqiqə, bəs yaxşı buranın. Buranın tüstüsü nədir bəs? Buradan gəlsin, incəyəm. Sabiti oxuyam, oxuya bilmirəm. Orada iki dənə yaşlı üçgən. Deyən görüm, iki dənə yaşlı üçgən nədir, deyən görüm. Bunu hər yerə keçmişik. Bay, yuxarıda yol var, yuxarıdan. Yuxarıda şimdi tutub açmaq olur, iki əllə deyir deysən. Gözə, iki əllə olmur. Bəş bu tərəfə. Yuxardan da gəlir, məzələnsən, mən nə edəcəm bu oyun? Cidden mən nə deyili? Ayda, bura özü təhlükəli uşaqlar. İndicə qoyduğun üçgənin qarşısında bir də var, deyən görüm. Onu tapaq. Bax, burada dilsiz bir də var, düzdür. Çox çətindir, dəhşət çətindir. Amma çözəcəm uşaqlar, çözəcəm. Getdik. Getdi, çözəcəm. Məndədir, bıraxın mənə. 180 saniyə gözləməliyəm, ə? Impossible. Mən öldüm. Aha! Hardan gəlir, yuxardan da gələ bilər. Yuxardan gəlsə, nə edəcəm bəs? Yuxardan gəlsə, altın vırdıq. Oy, zibi! Buradan gəlir. Deməli, tul lan. Bir bas. Götür. Lan, götürəmədik. Qoy! Öl oğraş! Getdi! Başqa adam gəlir! Hələ yuxarıdan gələn yoxdur, yox! Mən yeni mənim, yüzəşdən səni gözləməliyəm mən! Ürəyim partlayacaq! Buradan gələn yoxdur, buradan gələn yoxdur, buradan gəlir deysəni! Nə? Nə oldu? Yav! O izibi gəlir özüm ölüm! Nə oldu? Özüm ölüm gici uşaqlar! Hadi! Nə oldu, getdi? Getdi ki? Bu kimdir? O izimi buradadır! Aç! Bunu ver! Koş! Ver bunu! Zord! İşlətdim! Buradan gəlir! Mən burada nə edəcəyəm? Ya, buradan zaten tüstü çıxır deyilsən, bilmirəm. Buradan zaten tüstü çıxır uşaqlar, düzdür. Bu gələ bilməz bura. Yox, abi, burada tüstü zat çıxmır. Deyəm, görüm. Hop! Deyəm, bunu ver. Altın vırdıq. Elektrik qanı! Həm, buradan tüstü çıxırmış. Bu kimdir? Salam eləyəkim, qapı bağlayacağım. Üzürü, sayın məllim, bugün məşğuluq. Bugün işləmirik. Neyim başqa? Deyəm, görüm. Gələn var. O izibi! Üzürü sayın, bugün bağlayıq, sabah işləyəcək. Bugün bazar günüdür, bağlayın zəhmət olmasa. Yuxarıdan girmək qadağandır. Zəhmət olmasa girişdən girin. Təcili çıxışdan girməyin zəhmət olmasa. Nə oldu, bu nə adı boy verir? Ver görün mən bunu, dümbələk. Nə oldu, kim gəlir? Uydu, bu gəlir bu tərəfdən, deyən görüm. Başqa kim var? Nobody believe you! Engin. Axırıncı qaldı. Gələn var, yuxarıdan gələn yoxdur, yox. Sağ, sol təmiz, bir dənə bura təmiz, bura gəlmir, yox gəlmir. Aaa, yəni gəldi yuxarıdan, şabalı turşusu. Demirəm oradan girmək, dümbələk. Qoymuram, gəlmə bura. Deyən görüm. Şələ asan oymuş, hə? Yuxarıdan gəlmişsə, şabalı turşusu, görməyəcəm də bu yuxarı. Aaa! Bağla. O izi bir açıq qalmışdı, ölmüşdü yaz qalsın. Deyən görüm, bura bağlı, təmiz, arxamda nə nədir? Arxamda da gəlir. Arxam təmizdir. Hər yerdədir bu kətnəb, nə oldu la? Niyə ad boyu sıxır bu? Deyən görüm, gələ. Nəsə gəlir özüm ölüm elə bil. Yuxarı bağlı, bura bağlı. Abi, bu əl çəkmizi məndən. Abi, başınıza dönün, burdan olmaz da deyirəm, gəlin qabaq girişdən.
Cidden görüm. Bura bağlı, bura bağlı. Bura bağlı, bura bağlı. Oy Allah. Abi yuxarıdan əl çəkmir axı məndən. Abala gəlmədə. Bağlıyıq bu gün, bağlıyıq. Başa düşmür uşaqları. Buna başqa yolla başa salmalıyam deyəsən. Diyan, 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 diyan. Buradan gələn yoxdur. Abi ortadan gəlmirlər, yuxarıdan gəlirlər ancaq. Mənim bəxtimə ancaq yuxarıdan gəlirlər. Amma əslində yaxşı şeydir bəxtə. O 3 saniyə gəlib. 3 2 1 0. Nə edəcəm bunu? Ay Allah! Lan dedim yuxarıdan gəlmə də gəlmə. Oy zibil öldük. Hayda abi. Ne edəməliydim axı mən? Öldür. Necə öldürməliydim bunu? Get up. Abi get up. O bir də 180-dan başlasam mənim beynim xarab olmaz indi. Dəli olaram e. Vurmalıydı, neyinə vurmalıydı, pistoleti... Heç olmaz, heç olmaz uşaqlar, biz esporcuyuq. Biz heç vaxt əsəbləşmərik, heç vaxt uduzmarıq uşaqlar. Narahat olmayın, neyinəcəm? Heç olmaz uşaqlar, heç olmaz. Deyən, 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 qətnəb gəlir deyir. Qətnəb, mənim... Neysə. Hazırıq deyir. Hard, abi, bak elini ona vurmalıydı, tabanca al vurmalıydım belə. Dübən layla eləməliydim, yoxsa elektriki, buradan götürdüm elektriki vurmalıydım ona, düzdür. Ateş et gələndə, eyb yox, sıxıntı yox uşaqlar. Bir deyəcək, gözlə. Bunu açaq. Bunu açaq. Bunu ver, mən başına dönəm. Bağlan. Qaqaşın, bağlan. Burada var imiş onsuz da. Bir dəqiqə, çevir bunu. Hə, bildim, bildim uşaqlar, bildim. Elektriki vurmalıyıq ona. Bir dəqiqə, biz... Bir dəqiqə, bir. Bunu bastıq. Qoyduq bura. Düzdür. Yox, biz düz eləmədik axı. Bunu götürdük, qoyduq bura. Yanmır axı. Yanmır axı uşaqlar. Hə, indi yandı, indi yandı. Uşaqlar, ya Allah. Bir dənə deyəcək, bir dənə də oynayacaq. Sıxıntı yox, sıxıntı yox. Sıxıntı yox. Bilmirdim, özüm mənim bilmirdim, onu vurmaq lazımdır. Nə olar, üstdən gəl daha bundan sonra. Diyan, diyan, diyan uşaqlar. Oyun asan oyundur, çətin oyun deyil. Onu öyrənmiş olduq. Bax, hər yer tüstüdür. Bir dənə qorxacağımız yer buradır, bir dənə də buradır. İki yerdən ehtiyatlı olaq. Bura tüstüdür. Deyilmiş, deyilmiş, buradan gəlir. Diyan, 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 gəlmə, gəlmə, gəlmə. Of, rədd ol, küçük. Diyan, görür, buradan gəlir, buradan gəlir, bura hansıydı? Diyan, diyan, iki, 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 iki. Dübən. Diyan, diyan, bir, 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 bir. Hadi. Bunu götürdük, vurduq bura. So, düzələdik. Aha, əla. Yuxarıdan gələn yoxdur. Sol bağlıdır, bura bağlıdır. So, super uşaqlar. Buradan gəlir, buradan gəlir. Deyən görürüm, iki. Tullan. Əla, əla, əla. Sıxıntı yox, sıxıntı yox. Narahat olma, narahat olma. Hər şey qaydasındadır. Bunu ver görürüm. Bundan bura vuraq. Qırıl sən buradan şəbal turşusu. Mən bunu çıxardıram buradan. Keçirdirəm. Bura. Aha, davam. Hardan gəlir? Bura təmiz. Buradan gəlir, buradan gəlir, buradan gəlir. Özüm önüm buradan gəlir. Aç buranı. Keçir bunu. Lan. Lan! Lan! Ne basım? Ne basım? Elektrik yoktu! Elektrik... Elektrik yok idi! Elektrik yok idi! Enerjini çıxartmışsan... Ayda! Enerjin... Ya abi, vallahi səbləm pozul diye... Gül kimi oynayırıq bu oyunu da... Elektriki çıxartmışıq, mən də deyirəm bu elektrik niyə yoxdur adamın burada? Deyən görüm uşaqlar, mən bıraxım. Baba, özüm ölüm deyirəm, həqiqətən deyirəm uşaqlar. Oyun mən tutdum. Baba, bu buranın elektrik imiş. İndi çatdı mənə. Özüm ölüm bilmirdim, bu dəfə elədik. Bu dəfə elədik uşaqlar. Siz inanın mənə bu dəfə bacarmışıq. Nə oldu ola? Gəl görüm bura. Baba, bu dəfə bacarmışıq. Prosta bu nə vaxt işləyir? Yadımdan çıxır. Bu nə vaxt işləyirdi? Deyən, bunu da açaq, buradakını da götürək. Bunu verirsən mənə. Oy. Aha, qoy bir yansın uşaqlar, tullayacaq bura. Qoy işləsin bu. Mən bir dənə bura tullanım. Deyəsən bura tullananda işləyir bu. Bu nə vaxt işləyir uşaqlar? Gözlə, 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 gözlə. Mən bıraxım uşaqlar, oyunu mənə bıraxın ya. Uşaqlar, elə bir oynayırsınız, oynayırsınız. Mənə öyrədirlər, hayda. Maydə, sən də bu günlərə qalmazdın. Akiyyədə uşaqlar özümü. Bəs totum qalxsın. Aha, bir dəqiqə, bunu bıra... Allah, mənim beynim yandı. Getdikcə də işləmir beynim. Deyən görüm. Hoppala, deyən buranı. Belə eləməliyik. Düzdür. Buranı necə yandırırdıq? Yadından çıxdı. Bəlkə belə yandırırdıq. Belə. Düzdür, yox. Hə, de işlədi. Ya nəsə eləyir, işləyir özümü, mənə çatmır mənə. Ey, yox, oyunu tutduq uşaqlar, oyunu tutduq temasını. Hər şey qaydasındadır. Birinci bunu götürməliyik. Deyən indi, oyunu mənə bıraxın, oyunu mənə bıraxın. Deyən, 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 deyən. Bu qalsın burada.
Deyən, deyən, oyunu mənə bıraxın uşaqlar, oyunu mənə bıraxın, deyən, deyən, gəl, gəl, gəl. Qorxmuram səndən şabalı turşusu. De gəlir buradan. Bunu açırıq, elektriki götürürük. Dübən layla, eşitdin? Başqardan gəlir, buradan gəlmir. Buradan gəlir, buradan gəlir. Nə edəcəydim? 1-1-1-1-1. Hop! Bunu çıxartdıq. Götür, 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 elektriki götür. Bura, düzdür, bura. Dübən! Sonra ara. Bura gəl, bura gəl. Deyən, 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 deyən. Hop! Bunu ver. Buradan keçir bura. Sopu da getdi uşaqlar. Tez siqnalizasiya qoşul, tez ol. Aha, qoşuldu. Deməli, bizə bu lazımdır, düzdür? Bizə bu lazımdır. Tul lan. Ya sonra oradan gəlir. Bura həmişə gəlmir. Bu yuxarı. Bura, bura. 3 sən yerimiz var uşaqlar. 3 sən yerdən gələ bilər. 1 2. Aha, yuxarıdan gəlir. Tamam uşaqlar, tamam, tamam. Həminki yer. Deməli, yuxarı bağlayaq. Salam əleykum. Olmaz, bağlayıq. Deyən sonra kim var? Görün bura baxaq, bura. Buradan gəlmir heç vaxt. Bura tüstüdür full. 1 2 3. Yəni yuxarıdan gəlir bu. Abala icazə vermirəm. Gəlmə şabalıd. Bunu bağlayaq uşaqlar. Kətnə dombalı açsın burada. Aha. Ya gedin tükküldəşin. Ala gör neçə nəfərsiz. Mənə tükküldəşməyə gət çağırırlar elə bil. A, məndən əl çəkmirlər özüm ölüm. Mən təkəm siz soxsuz. Gəlir buradan gəlir. Nə edəcəydim? Bu. Hop! Qəşəy. Bunu götürürük. Diyan, diyan, çatdıra bilmirəm. Bunu belə elədik. Bura təmiz, bura təmiz. O nə səsdir? Diyan, gözlə, gözlə. Bunu çıxardaq. Ver görüm. Hoppala, sof, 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 sof. Buradan gələn yoxdur, buradan gələn yoxdur. Uy, zibil, elbini buradan gəlir. Ha, gəlir, gəlir, buradan gəlir. Aç qapağını. Toku verirsən mənə. Aaa! Pay, kör oldum, diyan görüm. Yuxarı təmiz, bura təmiz. Hər yer tüstüdür. Bura yenə gəlir, bura yenə gəlir. Bura açırıq təzədən, toku alırıq əlimizə, vırdıq, gedə, paşol burdan. Dümbəli, iç sat deyə elə bitirəm paşol. Qorxdum ala. Deyən görüm, bura təmiz, bura təmiz, bura təmiz. Yan, bura yenə gəlir, əl çəkdi məndən. Deyən gözü, gözü, gözü. Bura da gəlir, bura da gəlir. Bura bilsin eləməliyik, tullanmalıyam. Gözə, hoppala. Tamam, çıxartdıq buranı, bunu mənə verirsən. Hadi qoçum. Gözü gözü, o nə səsli gəlir, bilmirəm, nə siqnalizasiya işləyir. Ver bunu görüm. Dombalaq o. Keçir bura. Oradan gəlir. Süperik. Yuxarı təmiz. Getdi bu, aha öldü. Burada var, uşaqlar, təzə yol açıldı. Deməli, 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 deməli. Bura bağlı, bura bağlı, yuxarı bağlı. Bura bağlı, bura bağlı, yuxarı bağlı. Bura bağlı, bura bağlı, yuxarı bağlı. Bura bağlı, bura bağlı. Nəyini deyəm uşaqlar indi? Saniyə qalıb, 10 saniyə, tez elə! Özüm ölümə yürək var, necə burada? Tez elə, 10 saniyə, 9... Gəlir, gəlir! Dübən! Uşaqlar! Onu mənə öyrədin! Bax, bu enerjini mən harasını vurmalısan? Ha, arasını vurmalıyam, çaşdım. Bu enerjiyi harasını vuracam, mənə onu deyin. Uşaqlar, bir də uduzmaq istəmirəm. Harasını vurmaq lazımdır, ona vur abi. Promo elə üstünə vurayım, at üstünə, fiso. Üstünə promo qoyum da belə geçsin elə. Vur zaman başına, deyən görüm. Dübən! Uy zibil. Zəhənnəmə qədər yolun var, get. Yan, yan. Öl uğraş. Mən qalab, o nədə la? Bundan qorxurlar uşaqlar, bu popu 2-də aparmışdı, momin də aparmışdı bu. Bu deyəsən uşaqlar, cənnət aparım bunu deyəsən, ya da cəhənnəmə ikisindən biri. Hara gəlsən, yetim, mən qoyub yetim, zarafat elədim. Ay, öldürəcək onu, hə? Bildim elə, özüm ölüm, bildim elə. Ay, zibi, kətməm! Səni sevirdim mən! Ay, Allah, öldürdülər bunu, kətnəpi. Kətnəpi öldürdülər uşaqlar. Mən o bir Səlmanı. Ev yox, uşaqlar tapancam var da, heç olmaz. Dübən. Davaya aç, indi açıq uşaqlar mağaza, gözlə. Nə oldu? Qolumuz getdi uşaqlar, qolumuz gücü oldu. Ay, bu kətnəp öldü yeyə. Abi, ölməyini istəmirdim axı onun. Yazıqdır. Vermin bari, yolda işə yarayar bari. Deyən görüm, bunu artıq keçmək lazımdır. Deyən görüm. Uşaqlar, bir dəqiqə. Hara getməliyəm indi? Kətnəb, özünə müqayət ol, qardaşım sal, getdik. Deyin görüm, keçək bir tərəfə. Yəqin belə getməlidir uşaqlar, səhv bilmirəmsə. Düzdür.
Ya ne uşaqlar, biz hara getməliyik indi? Qayıtmalıyıq böyük ihtimal arxaya da. Yo, lift işləmir uşaqlar. Bəxtimizə işləmədi, sabir gələcəkdi yoxsa, deyən görüm. Yəqin ki, bunu keçməliyik bura, bir dənə birini çıxardaq. Lan, əlim yox lan. Bunu ver. Aa, bunlar çıxmır, neyin deyən? Onda bunu çıxardaq, bura keçirdik. Yo. Yo, qayıt geri, qaydaq onda, qaydaq. Gəlin, görüm nə tapıram. Mən biləm, başqa şey olmam aldıq burada. Bağlandı lift, nə oldu? Aa, bunu basmalıyam, mış. Hə. De, əlim var, o birisi əlim var, bir yaşıl getdi əldən. Yaşıl əldən getdi. Yaşıl əl... Nə? Lan, varmış ki? Lan, nə oldu, geri qayıtdı? Oyunun bağıdı bu da yəqin. Ayda, kətdəfə ölməyini istəməzdim uşaqlar. A, bir dəqiqə, biz bunu keçirməmişdik. Lan, bunu keçirməmişdik biz. No signal, aa, o lifti işlədir də deyilsən, biz onu da arxaya qayıtmalıyıq əməli başdı. Düzdür. Hə, yox, so, işləmir bu. Yəqin ki, ən ortaya basmalıyıq. Aha. Bəlkə bunu basmalıyıq. Yeti no signal deyə, CVS gedib burdan, deyən görüm. Davay et, davay. Ay, çıxartdım səhvən. Deyən görüm, bir dənə keçir. Bəlkə bu yaşılı taxmalıyıq. Dübən olmur, niyə olmur? Bəlkə bunu basmalıyıq. Aha, oldu. Nə oldu, prosto? Dün. Aha. Bu nədir? ASV-yə çıxdıq yoxsa? Uy, ASV-də göstərəcə elə indi bizi, deyən görüm. Bu nədir abi? 69-31-ə, nə? 99-100! Prank idi, hə, uşaqlar, prank idi, harada gizləmişdir, kamera haradadır? Bu prank idi hamısı. Deyən görüm uşaqlar, harası açıldı, deyəsən bura açılıb. Deyən gedək bura. Ola, əlim getdi, tapam. Ooooooo. Aşkım. Sən bunu elədin. Bu həqiqətən də imkansız idi. Kətnəb artıq itdi. Red nə bilim nə apardı. Haradan da açsan qızım. Bardadır uşaqlar. Tapa bunu şey eləyəcəm mən. Deyən görüm. Lan. Lan Tumuş! Lan buradasan! Orada neysən? Kitab oxuysan? Bu sənin cavabındır. Nə cavabımda? Tulla kitabı görüm, nə kitabı, nə oxuysan o? Kimi çağırmısan? A, disk kesirdi oradan, ala televizor verir, ASV-yə çıxmış, ala. Aha! O üzübü, mən getdim özünə müqayət ol. Siyyət lazımdır, mağaza edib gedəcəm. Deyən görüm. Hara gəldik biz? Aha! Lan, bura hərədə gətirdin, soxdun məni bura, deyən görüm. Bəlkə, bura girməliyik. Uşaqla, mən hara gətirdi bu? Dümbələk mən hara gətirdi? Kasetə baxqa qaçdı, oradan. Kasetə anı. Lan, kino izləyirsiniz mənsiz arda. Bəlkə, maçmalıyam. Bu qız hara baxır? Balası, sən hara baxırsan? Uşaqla, mən heçsə görmürəmi? Lan, qəşəm musiqidir, qəşəm musiqidir, xoşum gəldi. Lan, buna baxmalıyam. Deyən görüm. Bu nədir? Oha, gizlin kameraya düşüb, deyən görüm. Oğruq eləyən yerdən səhə düşüb. Oha, tipinə bax buna. Tipinə dombalı açdığım, buna bax. Heçsə görsənmir özümü. Ay, sizə demişəm, HD televizor alın, bu nədir? Görsənmir heç nə. Sən öyə bir pop... Eləm, uşaq, estağfurullah. Üzürü sayın uşaqlar, bir box başa düşürəmsə burada, nə, heçsə... Neyse, sözüm yoxdur. Bu nədir Allah? Antarktidadır bura. Bu nədir? Bu nədir Allah? Heç sən başa düşmürəm özüm ölüm. Gül başa düşdüm. Poppy bir nəsə oğruyurdu başa düşdüm. Sonra televizor qutardı. Elə buydu Allah. Yaxşıdır. Bir abur olmamışam özüm ölüm. Yaxşıdır bizi TikTok-a zadı qoymayıblar. Deyən görüm. So. Bu nə? Bunu götürdüm. Aha. Uşaqlar. Evlənmə təklif edəcə bizə. Mən gizlənməkdən yoruldum, artıq
qaçmaqdan, həyatda qalmaqdan. Bu deyəsən özü intihar edəcək bu. Ağlamaqların mənə yadıma düşür. Nələr baş verir, niyə belə olur? Bu, bunlar nədir belə? Ağlama balam. Oyun da sözü bax, başa düşmədim bunu. Onlar bütün hamını öldürdülər. Şübhəlidirlər. Deyillər. Önəmli deyil. Onlar öldülər. Artıq heç şey düzəldə bilmərik. Paxala çoxsa. Öpdüm səni, xoş gəlmişsən. Qorxdum al. Aa, bu kimdir? Şamalı, sən haradan çıxdın? Mənə də qucuna al, nə ola, mən də, nə ola, nə ola. Uy, bu şş, bu nə uşaq patlonuş qəfəsindən aşağılar bu. Uy, zibora getdə bu. Davay, ya, gözü gəldim yanma. Davay, ya, bir. Gözlə. Nə? Birinci sən deyir, getdik. Nə edəm, nə soxuş gələcəsi burada? Dün, belə nə deyirsən? Bu nə inir, ola, uçur dəcək bizi kosmosa, ola, bu nədir? Özüm ölüm nəsə elədi bu? Nə edəyik burada? Oy Allah, hara gedirik biz? Həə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 ə
Ne? No, no. Ne oldu? We're coming. Just hold on. Gözle, gelin deyir. Yukarıda ise baş verir. Kişiyi nəsə elədilər? Kişi öldü. Məzələnirsən? Bu nə sonluq idi? Papa playtime. Abi kişi öldü, məzələnirsən? Məncə ölməyib uşaqlar. Məncə ölməyib. Məncə ölməyib ya. Yox, ölməyib. Ya abi ölməyim, özləri belə qutardı ki maraqlı qalsın. Dördü gözləyək, özüm ölüm. Ölmədi. Ya kişi abi ölmedi ya abi ya, ağlatmayın beni burada. Yaxşı adam idi. Ağ abi uşaqlar bu ne oyundu abi, niye bütün oyunun sonluqları bizi üzür? Dördün fragmanına bak, məzələnirsən dörd var abi.